Var. Ölkənin qızılçımı insanların bizi burada seçəcəyi müxtəlif sahələri əhatə edir. İctimai, dövlət, biznes, moda, mədəniyyət, incəsənət bu sektorları əhatə edir. Biz onlara yeni bir motivasiya vermiş olacaq. Bu il daha mediatik, daha rəngarəng, daha fərqli. Bizim xaricdən qonaqlarımız var, tək Azərbaycan deyil. Gürcüstandan qonaqlarımız var, Ukraynadan, İrandan, Türkiyə, bəli. Ədəb Əmiratlarıdır, Birləşmiş Ədəb Əmiratlarıdır. Fransadan, bir çox xarici ölkələrdən qonaqlarımız var. Bizim üçün də çox xoşdur ki, onları öz mükafatlarımızla tərtib eləmək. Onlar bizim Azərbaycanın adını ölkə daxili, ölkə xarici təmsil ediblər və biz onlara öz təşəkkürümüzü bildirmək istəyirik. Minnətdarım. Əvvəldən yəni geyimim hazırlanıb xüsusi olaraq və bu gecə üçün özüm belə geyim istədim ki, rahat olsun. Həm də fərqli olsun, hər zaman örgəçiblər mənim paltarlarda. Bu dəfə biraz fərqli görsünlər artıq. Qara saçlarla və açıq saçıq paltarla şok effekti. Bir Kamanın geyimini çox bəyəndim, çox ekstravagant da hər zamanki kimi. Onun geyimini bəyəndim, bir də Mədinə Abdullayevanın geyimini bəyəndim. Ağ kostyumdaydı, ağ şlyapa ilə. Çox gözəl, çox maraqlı görünür. Mükafatın adından da bilinir ki, Golden People, qızıl insanlar, yəni hər halda görkəmli və nailiyyətləri olan insanlar bunlar təltif olunacaq. Bütün təltif olunanlara böyük-böyük uğurlar arzulayıram. Mən bilirəm ki, bu müsabiqənin təməli düzgündür. Keyfiyyət baxımından olduqca tələbkar bir müsabiqədir. Ona görə nəticələrin gözəl olmasına inanıram. Dress code sadəcə olaraq belə idi, black tie, yəni kostyumda gəlmək lazım idi və dress code-a görə geyinmişəm. Özəl bir dəb keçimizin geyimi deyil, amma bu tərz geyim istənilən bəyimizi yaraşıqlı göstərir. Özəl mükafat verməyə, özəl hazırlaşırlar. Ona görə də uğura addımlayanlar hamısını təbrik edirəm, içində də özüm. Bugün ağlamur məni geyindirib, amma çox dərinə girmək yoxsa tirər açacağım. Qiyməti, valla, bu əlbisənin və bugünkü ümumiyyətlə tərzimin qiyməti yox. Yəni, heç kimin pulu çatmaz. Çünki bu özəl Afa xanım ağlamurdan bir tasarımdır, bu özəl hazırlanıb, ona görə də bu özəl tasarımın mənim üçün qiyməti yox. Bir neçə ildir ki, belə tədbirlərə getmirəm. Amma bu il razılaşdım və bu tədbirə gəldim. Çox gözəl təşkil olunub. Mən təşəkkür edirəm bütün təşkilatçılara. Və eləcə də kimlər ki, diplomlara layiq görünüb, mükafatlara. Mən hər kəsi təbrik edirəm. Burada da seçilən, sevilən insanları görürəm. Hər kəsə uğurlar arzu edirəm, içində də özümə.